İlk ifaçı, özü de az yaşlı ifaçı Abbas Mensimov'du. Abbas, akşamınız xeyir olsun. Akşamınız xeyir olsun. İlk öncə ekran karşısında və zalda bizi izləyən tamaşaçılarımızı salamlayıram. Münsiflər heyətimizi salamlayıram. İfa edəcəm ritmik muğam Qarabağ şəhsəsidir. Qarabağımızın azadlığı uğrunda canından və qanından keçən şəhidlərimizin ruhu karşısında baş əyirəm. Qazilərimizə Allahdan şəfa diləyirəm və Qarabağımızın qələbə sevincimizə yaşadan Cənab Ali Başkomandan İlham Əliyevə özəm minnətdarım bildirirəm. Çox sağ ol Abbas, təşəkkür edirik. Sizə uğurlar arzuluyuruq. Buyurun səhnəyə.
Teşekkür ederiz. Abbas Mensimov ifasını təqdim etdi və əlbəttə ki, onun ifasına ən doğru dəyəri, qiyməti bizim münsiflərimiz verəcək. Arif müəllim, buyurun, sizə eşidək. Axşamınız xeyir olsun, hörmətli televizyon tamaşaçıları. Allah qazılarımıza şəfa versin, şəhidlərimizə rəhmət diləyirik. Və o şəhidlər anaların qarşısında baş əyirəm. Allah can sağlığı versin o analara. O şəhidlər bizim qəlbimizdə ömrümüzün axırına qədər yaşayacaq. O ki qaldı Abbas'a. Abbas balam bu günləri gördün də neynirdi. Tamaşaçılar da səni bax, yəni tək qarşılayırdı. Mən sənə ondan aşağı qiymət verə bilmərəm. 10 bal. Təşəkkür edirik Arif müəllim. Səkinə xanım buyurun. Axşamınız xeyir olsun. Əziz hörmətli muğam sevərlər. Qonaqlarımız, Allah səni saxlasın. Yəni, sən bugün demək olar ki, ən uğurlu çıxışlarından birini bugün nümayiş etdirdin. Və elə bir iştiriklər, elə bir xırdalıqlar, elə bir gözəl şirinliklər elədin ki, şəxsən səni yaşdalan uşaqlardan mən belə bir şeyləri eşitməmişdim. Və ən fərqli nədir, mən düzü... Axıra qədər mən həyəcanla sinə qulaq astım. Qarabağ şikəstəsini indiyə qədər oxunan tanallıqdan sən yüksək tanallıqda oxudun. Bax, bu idi məsələ. Halal olsun sənə. Əlbəttə ki, mən də sənə 10 bal veririm. Təşəkkür edirik, Səkinə xanım. Mənsum müəllim, buyurun. Axşamınız xeyir olsun, əziz televiziya tamaşaçıları, hörmətli muğam sevərlər və zalda əyləşən dəyərli insanlar, hamınızı salamlayıram. Biz iki həftə Qarabağ bölgəsində olduq, Ağdamda, Tərtərdə, uğurlu görüşlərimiz oldu əlbəttə ki, Sumqayıtda və Xırdalanda və nəhayət ki, doğma bura öz muğam mərkəzimizə qayıtdıq. Biz də darıxmışdıq buradan ötər əlbəttə ki. Və ilk çıxışçımız Abbas və ən çətin zərb muğam olan Qarabağ şikəstəsini oxudu və Səkinə xanım mən bütün fikirlərinin şərikəm, çox möhtəşəm oxudu və Cabbarın xanın səsi, Arifin xoş nəfəsi. Şuşamızda səslənir Qarabağ şikəstəsi. Bax, budur bizim, bax, qələbəmiz budur. Və sən orada axırda ölürəm de, ölürəm yox, yaşamaq lazımdır, sevirəm de. Sən gəncsən, bax, bundan sonra bizə ancaq Qarabağda silah yox, musiqimizin, muğamızın səsi gələcək. Sənin qiymətin ancaq ondur. Çox sağ ol, Allah səni qorusun. Təşəkkür edirik, Mənsum müəllim. Nəzakət xanım, buyurun. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları və muğamımızı sevənlər. Və Abbasın qiyməti təbii ki, ondur. Buyurun. Təşəkkür edirik, Nəzakət xanım da 10 balla qiymətləndirdi. Mələk xanım, buyurun, sizə eşidək. Axşamınız xeyir olsun, çox dəyərli bizim televiziya tamaşaçıları, bizim qonaqlarımız. Təbii ki, bugün... Abbasın ilk çıxışı çox gözəl bir çıxış oldu. Yəni, mən hər dəfə bunu vurğuluyuram, deyirəm ki, mən Abbasa qulaq asanda elə bilirəm ki, bir profesional bir xanəndəyə qulaq asıram. Yəni, o qədər özünə arxayın nəfəslər eləyir ki, o qədər gözəl nəfəslər eləyir ki və arxayınçılıqla bizim sənətkarlarımız, Çox dəyərli sözlər dedilər. Mən bir onu deyirəm ki, ondan artıq qiymət olsaydı, onu da sənə verərdim. Allah səni qorusun. Təşəkkür edirik. 10 bal təqdim etdi Mələk xanım. Sərdar müəllim, buyurun. 10 bal. Təşəkkür edirik. Fərqana xanım, buyurun. Mən də salamlayıram. Axşamınız xeyir olsun. Gözəl muğam müsabiqəmizdə, muğam ocağımızda hamımızı xoş gördük. Əlbəttə, Abbas səsi ilə, ifası ilə tərifləri qazandı. Mən də Abbasa 10 bal verəcəm. Təşəkkür edirik. Abbas Mənsimov bugünkü ifasına görə İlqar müəllim. Tələsməyə İlqar müəllimində qiymətini alaq. Buyurun. Mən də bütün tamaşaçılarımızı salamlayıram. Bugün doğrudan da bugün sabah Azərbaycan iki böyük bayramın içində oldu. Sabah qurtuluş günüdür, milli qurtuluş günüdür. Doğrudan da böyük bayramdır və ölkə səviyyəsində yüksək səviyyədə qeyd olunacaq. Mən əvvəl bu münasibətlə xalqımızı təbrik edirəm. Sonra Abbasın yaşıdlarının bugün çox gözəl bir bayramı idi, son zəngi idi və yüksək səviyyədə, ölkə səviyyəsində qeyd olundu. Və bütün gül balalarımızın gələcək həyatlarında uğurlar arzulayıram. Doğrudan da onların həyatında əlamətdar bir gündür.
O ki qaldı Abbas'a. Abbas əslində öz yaşlılarından xeyli dərəcədə. Tək Abbas yox, bizdə burada müsabiqədə işləyən az yaşlı qrupun uşaqlarına mən baxanda həmişə sevinirəm. O mənada ki, adətən müəyyən yaş həddindən sonra insan özünü tapır, hansısa bir sahədə özünü təsdiq eləməyə çalışır. Amma, özür istəyirəm, Abbas artıq bu yaş həddindən artıq öz istiqamətini, öz yolunu tapıb və bir növ elə bil ki, artıq gələcəkdə hansı tərəfə istiqamət edəcəyini, hansı istiqamətdə hərəkət edəcəyini müəyyən edib. Bu doğrudan da insan üçün böyük xoşbəxtlikdir. Çünki bəzən əfsuslar olsun ki, biz görürük insan 30, 35, 40 yaşına çatıb, amma elə həyatda hara gedəcəyini bilmir. Hələ bilmir hara getmək, nə ilə məlidir, nə işinə məşğul olmalıdır. Yəni, bunu qiymətləndir, bunu dəyərləndir və çox da təriflərə fikir vermə, tərif stimul verir adama, amma bu demək deyir ki, sən bu yerdə qalmalısan. Həmişə inkişaf eləməlisən, həmişə öz üzərində işlə və gələcəkdə daha çoxlu onlara layiq görüləsən inşallah. 10 bal. Təşəkkür edirik İlqar müəllim. Abbas Mənsimov bugünkü ifasına görə müslər heyət üzvləri tərəfindən ümumilikdə 80 balla qiymətləndirildi. Təbrik edirik sizi gözləmə otağına. Yola salırıq və ilk az yaşlılar qrupuna daxil olan ifaçımız ifasını təqdim etdi və kifayət qədər yüksək balla qiymətləndirildi.